İlin sonunda Polşa'da dünyanın en derin havuzu açılabilir. Bu barədə CNN məlumat verib. Bildirilir ki, onun dərinliyi 45 metrə çatır. Havuz peşəkar akvalankçılar üçün nəzərdə tutulub və 8000 kub metr su tutacaq. Rekord göstəriciyə malik havuz 25 metrlik havuzdan 27 dəfə çox su tutacaq. Güman edilir ki, o yalnız məşqlərə başlayan idmançılar üçün əlverişli olmayacaq. Həmçinin təcrübəli idmançılar, eləcə də xüsusilə su altı tuneli üzrə gəzə biləcək seyircilərə də maraqlı olacaq.